Allah haqqında olan zənnimiz odur ki, həqiqətən Allah bizləri öz cənnətinə salacaq və möminləri isə cəhənnəmdən uzaq edəcək. İnsanın bu zənni də iki halda olur. Ya bu həyatda olduğu müddətcə, ya da artıq ölüm ayağında olduğuda. Allah haqqında gözəl zəndə olması, yəni yaşadığı müddətcə gözəl zəndə olması, yəni insan Allahın əzabından qorxur və buna görə bu əzaba görə asıl işlərdən uzaq durur və Allahın ondan əməllərə qəbul etməsi ümidi ilə Allah'a itaət edir və əməllərini gözəlləşdirir. Bu zənd də təbii ki, sahibinə fayda verən zəndir. İbn-i Qayyum Rahimullah Dərd və Davada bu zənd haqqında uzun danışır. Buyurur ki, Rahimullah, şək yoxdur ki, Allah haqqında gözəl zənd Allaha qarşı yaxşılıq etməkdir olur. Yaxşı iş görənin zənni odur ki, Allah işinin müqabilində ona mükafat verəcək. Həqiqətən Allah vədini xilaf çıxan deyil və Allah tövbəni qəbul edəndir. Lakin Allah haqqında pis zəndə olan isə günahlarla və zülmlə və dinə müxalif əməllər üzərində davam edir. Ona görə də bu günahlar həddi aşmağın üzüntüsü ona Rəbbi haqqında gözəl zəndə olmağı ona mani olur. Buyurur ki, Rahimullah, bu həqiqətən də günümüzdə mövcuddur. Və sonra isə İbn-i Qayyum Rahimullah sözünə davam edərək buyurur ki, həqiqətən Rəbbinin itaətindən qaçan onun haqqında gözəl zəndi olmur. Və insan əgər havasına uyarsa da, təbii ki, Allah haqqında gözəl zəndi insan heç vaxt ola bilməz. Təbii ki, insan havasına uyur və düşünür ki, mən Allah haqqında gözəl zəndiyəm, təbii ki, bu insanın acizliyidir. Allah haqqında gözəl zəndi olanlar Allah'a itaət edənlərdir. Necə ki, Hasan Abbas Rahimullah buyurur ki, mömin Rəbbi haqqında gözəl zəndi olur və gözəl əməl işləyir. Amma günahkar isə, fazil isə Rəbbi haqqında pis zəndi olur və pis əməl işləyir. Həqiqətən də bu mövzuya böyük ehtiyac var və əgər kim bu mövzunu haqqıyla düşünərsə, görər ki, hər bir kəsin ona ehtiyacı var. Ona görə də insan əgər Rəbbi haqqında gözəl zəndədirsə, əməllərini gözəlləşdirməli, Allahın əmrlərini yerinə yetirməlidir. Müzərrəd olaraq insanın qəlbində Allah haqqında gözəl zəndəyəm deməsi təbii ki, buna kifayət etmir. Təbii ki, belə insanlar həqiqətən öz nəfslərini aldadanlardır. Baxın, Əbu Umamə buyurur ki, radiyallahu anhu, mən bir gün Urva İbn Zübeyir ilə Ayşə anamızın, Allah hamısından razı olsun, yanına daxil oldu. Ayşə anamız dedi, ey Allah'ım, Ayşə anamız dedi ki, əgər Allah Resulü sallallahu aleyhi ve sellem xəstələndiyi zaman görsəydiniz, o xəstələndiyi zaman məndə 6-7 dinar var idi. Peyğəmbər sallallahu aleyhi ve sellem ona bu dinarları paylamağa əmr edir. Və Ayşə anamız buyurur ki, lakin Peyğəmbər sallallahu aleyhi ve sellem ağrısı məni məşğul etdi və sonra o sağalandan sonra mənə dedi ki, ey Ayşə, dinarları nə etdin? Dedim ki, ey Ayşə, dinarları payladın mı? Mən dedim ki, xeyr, vallahi, sənin ağrın mənə məşğul etdi. Sonra o dinarları gətirdirdi və əlinin içərisinə qoyaraq belə dedi, Allahın Peyğəmbəri nədir ki, bu dinarlar hələ də məndədir. Yəni, burada məqsəd ola bilər ki, Allah bu şeyə görə ona hesaba çəksin. Baxın, subhanallah, bəs bugün insanların malını qəsb edənlərin halı necədir, insanların malını haqsız yiyənlərin halı necədir və onlar Allahla qarşılaşacaqlarını məyər düşünmürlər və bəs onların öz nəfsləri haqqında zənləri nədir? Əgər bəşəriyyətin ən əfsəli, ən üstünü o 6-7 dinarı paylamağı ona əmr etmişsə, deməli öz nəfsi üçün belə qorxurdu. Görün, indi bizim halımız necə olmalıdır. Və sonra İbn-i Qayyum Rahimullah davam edərək buyurur ki, həqiqətində kim bu mövzu haqqında düşünərsə, Allah haqqında, gözəl zənd haqqında düşünərsə, yəni insan bir o qədər əməllərini gözəlləşdirər. Və həqiqətən də Allah haqqında gözəl zənd olmaq insanı gözəl əməl işləməyə vadir edir. Və bu
əməllərə vadar olunmağın səbəbindən insan düşünür ki, əgər mən əməl işləsəm, buna görə Allah mənə mükafat verəcək və etdiyim əməllərə görə Allah bu əməllərin qarşılığında mənə savab yazacaq və bu əməlləri məndən qəbul edəcək. Və buyurun ki, Rahimullah bir cümlə olaraq deyə bilərik ki, gözəl zənn ancaq qurtuluş səbəblərini bir yerə toplamaqla mümkün ola bilər. Amma həlak səbəblərini bir yerə toplamaqla heç vaxt insan Allah haqqında yaxşı zəndə ola bilməz. Buyurun ki, Rahimullah, bəli, bəzilər deyə bilər ki, günah edənin zənni odur ki, həqiqətən Allah haqqında zənni odur ki, həqiqətən Allah geniş məğfirət, rəhmət, səxavət sahibidir. Həqiqətən Allahın rəhməti qəzəbini üstələmişdir. Allahın kiməsə əzab verməsi ona nə fayda verir, nə də əhv etməsi ona zərər verir. Biz deyirik ki, bəli, Allah bunlardan da üstündür. Allahın səxavətini, ən rəhimlidir. Lakin Allah bunlara layiq olan yerinə qoyur və bu şeyləri yalnız layiq olan qullarına bəxş edir. Allah bir şeydə unutmayaq ki, Allah həqiqətində hikmət sahibidir, izzət sahibidir. Allah ona qarşıya çıxanları sözsüz ki, cəzalandıracaqdır. Əgər insan mücərrəd olaraq adlara və sifətlərə güvənsəydi, onda günahkarla yaxşılıq edənin arasında bir fərq olmazdı. Möminlə qeyri-müsəlmanın arasında bir fərq olmazdı. Onlar deyərlər ki, biz də Allah haqqında gözəl zəndəyik. Allahın dostu ilə düşməni arasında heç bir fərq olmazdı. Əksinə dedik ki, Allah haqqında gözəl zəndə olan insan günah işlədiyi zaman Rəbbinə tövbə edər və peşman olar və pisliyi yaxşılıqla əvəz edər. Qalan ömrünü isə Allaha itaətdə keçirir. Həqiqətən, lakin bu birinci dediyimiz insanlar isə pis əməllər işləyir, lakin deyir ki, mənim Rəbbim haqqında zənnim gözəldir. Təbii ki, bunlar özü-özlüyündə təkəbbürlənən insanlardır. Həqiqətən də bu mövzuya hər bir kəsin böyük ehtiyacı var. Allah haqqında gözəl zəndə olanla qəflətdə olanın arasında həqiqətən də böyük bir fərq var. Və sonra isə buyurur ki, Rahimullah, Allah Subhanahu wa Ta'ala'nın ayəsini gətirir və buyurur ki, İnnellezine amenu vellezine haceru və cahadu fi sabilillah ulaike yercun rahmetullah Allahu gafurur rahim. Həqiqətən iman gətirənlər, hicrət edənlər və Allah yolunda cihad edənlər Allahın mərhəmətini ümid edirlər. Allah bağışlayandır və rəhimlidir. Baxın, bu kəslər, hansılar ki, onlar iman gətirmişlər və hicrət etmişlər, cihad etmişlər, lakin bununla birlikdə Allahın rəhmətini ümid edirlər. Və həmçinin də sınağa çəkilənlər haqqında və hicrət edənlər haqqında Allah Subhanahu wa Ta'ala buyurur ki, onlar bununla birlikdə hicrət etdikdən sonra yenə də Rəblərindən bağışlanma edirdilər. Ona görə müsəlman Rəbbi haqqında gözəl zəndə olan, daimən Rəbbini ümid etməli və Rəbbindən bağışlanma diləməlidir. Və sonra isə dedi ki, Rəbb haqqında gözəl zəndə olmağımızın başqa yerdə insan ölüm ayağında olduğu zamandır. İnsan ölüm ayağında olduğu zaman, yəni Allah haqqında olan zənn artıq bu halda üstələnir. Çünki artıq insanın ömrünün bir növ sonu yetişir və etdiklərinin artıq bir çox hissəsini edir və buna görə də yalnız və yalnız Allaha ümidi qalır. İmam Nəvavi Rahimullah buyurur ki, alimlər demişdir ki, Allah haqqında gözəl zəndə olmaq, yəni Allahın onu bağışlayacağını və Allahın ona rəhm edəcəyini zənn etməsidir. Yəni ölüm vaxtı, ölüm yatağında. Və lakin insan sağlam vaxtı, cəsədinin sağlam olan vaxtı isə insan həm ümid edir, iki şeyi cəm edir, həm ümid edir, həm də Rəbbindən qorxur. Yəni ikisi də eyni olur. Bəzilər deyir ki, sağlıq vaxtı isə, sağlamlıq vaxtı isə qorxu ümidi daha çox üstələyir. Lakin ölüm yatağında olan insanların isə ümidi daha üstün olur və yaxud da həmən anda insan tamamilə ümidə bağlanır. Yəni insanın dedik ki, sağlam vaxtı
insanın qorxulu olmasında, yəni qorxu içində olmasına məqsəd odur ki, insan bununla birlikdə asiliklərdən, murdar əməllərdən çəkinir və itaətlər və salih əməllər işləməyə həris olur. Lakin ölüm zamanı isə, ölümə yaxın vaxtı isə bəzən bu mümkünsüz olur. Bu zamanda da insan ən çox Allaha ehtiyacı olur və Allaha boyun əyməyə ən çox ehtiyacı olur. Sonda isə insan, yəni ölüm vaxtı Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, sizdən biriniz Allaha hüsn zənn etmədiyi halda ölməsin. Ona görə insan ölüm yatağında olduğu zamanda belə insan Rəbbi haqqında gözəl zəndə olmalıdır. Rəbbi haqqında gözəl zənn üçün İmam Nəvavi Rahimehullah buyurur ki, yəni insan bilir ki, həqiqətən də Allah rəhm edəndir və buna görə Rəbbinə ümid edir və həmçinin də Allahdan bağışlanma diləyir. Ona görə də həqiqətən də yəni Allah haqqında gözəl zəndə olmaq mühüm mövzulardan biridir. İnsan çalışmalıdır ki, Rəbbi haqqında daima gözəl zəndə olsun və təbii ki, bu insanın qurtuluşudur, nicatıdır bu həyatda. Allah haqqında gözəl zəndə olarsa.